Hər səhər günəş tək gəldin evimə. Girdim pəncərəmdən isindi ruhum. Axşamlar qeyb olub yoxa çıxardın. Ərşə çəkilərdi mənim də yoxum. Mənim gözlərimdə mələk kimi idin. Axı nə mənası tərif etməyin. Hələ də qaranlıq qalıbdır mənə. Xəbərsiz gəlişin, səssiz getməyin. Şeirlə rəsmini çəkirəm sənin. Şeirlə rəsmini çəkirəm sənin. Qələm göz yaşını tökür kağıza. Qəlbimə o qədər yaralar vurdun, çevrildin ən zalım, ən qəddar qıza. Bəlkə də qış gəlib o yüzdən belə, sən də dəyişmişsən, elə bil buzsan. Bu qədər güvənmə gözəlliyinə, mən şeir yazmasam, sən adi qızsan. Bu qədər güvənmə gözəlliyinə, mən şeir yazmasam, sən adi qızsan.